Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında xəbərləri izləyirsiniz. Bugün dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini izləyəcək. Studiyada sizinlə mənəm Günel İbadova. Ağzınızdan çıxan hər diş sizin yaddaşınızı zəiflədir. Bunu Yapon alimləri müəyyən ediblər. Sən demə, dişimizin yaddaşımızla bir bağı var imiş. Və hər çıxarılan dişlə müəyyən xatirələrimiz bizim zihnimizdən silinirmiş. Hər çıxarılan diş 1,6% demensiyanın yaranma riskini yaradır. Dişlərinin yarıdan çoxu çıxarılan insanların 30% demensiyaya tutulma ehtimalı var. Burada dişlərin çıxarılmasından ziyadə ağız boşluğunun sağlamlığı faktoruna diqqət yetirilməlidir. Ağzın selikli qişası beynə ən yaxın məsafədədir. Onun təmizliyi nə qədər gigiyenik qaydalara riayət edilmədikdə, bir o qədər mənfi neyrodegenerativ proseslər başlayır. Yapon alimləri 16 illik araşdırmaya əsaslanaraq çıxarılan dişlərlə yaddaş arasında əlaqə olduğunu iddia edir. 2027-ci ildən başlanan elmi tədqiqatın məqsədi insanda əksik dişlərin sayı ilə demensiyanın inkişafı arasında əlaqəni tapmaq olub. Təcrübədə 1500 Yaponiya vətəndaşı iştirak edib. Elə tədqiqatın ilk ilində məlum olub ki, dişlərin say tamlığı ilə intellektual düşüncənin zəifləməyə arasında bağ var. Təcrübə zamanı kişilərdə və qadınlarda mövcud olan dişlərin sayı hesablanıb. Stomatoloqlar növbəti illər ərzində iştirakçıların ağız boşluğunu müşahidə edib. Bəzi dişlərin çıxarılması faktı qeydə alınıb. Eyni zamanda beyin fəaliyyətinin vəziyyəti yoxlanılıb. Diqqət, yaddaş və təfəkkür prosesləri nəzarətdə saxlanılıb. Nəticədə bir neçə dişi çıxarılan 300-dən çox insanda demensiyanın eyni forması meydana gəlib. Araşdırma nəticəsində yalnız dişlərin deyil, ağız boşluğu sağlamlığının da Alzheimer xəstələrinə təsiri araşdırılıb. Tədqiqatlar qidanı yanlış çeynəməyin belə insan təfəkkürünə təsir etdiyini sübut edib. Yapon alimləri xroniki iltihablı proseslərin, qrip və bəlğəmli öskürəyin insan zehninə ziyanını da aşkar edib. Əllərimizdə burun yetişdirirlər, qulaq yetişdirirlər, sonra da heç nə olmamış kimi onları kəsib öz yerinə yapışdırırlar. Bəli, elm texnika elə bir səviyyəyə gəlib çıxıb ki, insan toxumalarında başqa bir orqanı ağac bitirən kimi, çiçək bitirən kimi əkib becərmək olur. Sujetimizə baxaq. Həkim özü düzəltdiyi burnun xəstənin üzünə transplantasiya edib. Minskdə plastik cərrahlar pasientin əlində böyüdülən burnu xəstəyə köçürüb. Qeyd olunub ki, həkimlər ağır zədədən sonra xəstənin üzünü sözün əsl mənasında yenidən yığıb. Xəstəxanadan bildirilir ki, burun transplantasiyası əməliyyatı 12 saat davam edib. Əməliyyata rəhbərlik edən cərrah Dmitri Ladutka qeyd edib ki, bundan sonra bir il ərzində xəstənin göz qapaqları, dodağı və dişləri düzəldiləcək. Qadın bəşəriyyətin davam etməyinə səbəb olan varlıqdır. Buna görə də sağlamlığı hər şeydən vacibdir. Nəyə görə qadın sağlam olmaq üçün bütün ailə səfərbər olmalıdır? Bu sualın cavabını növbəti sujetimizdə biləcəksiniz. Sujetimizdə isə Baku City Hospitalın ginekoloqu Mehriban Əsgərova danışacaq. Qadınların cinsi orqanından axıntı insan papilloma virusuna səbəb ola bilir. Bununla bağlı Səhiyyə televiziyasına ginekoloq Mehriban Əsgərova danışıb. Xanımlarda axıntı olmağı normal yaxud anormal olmağını bu axıntının möhtəviyyatından asılıdır. Təbii ki, şəffaf axıntıdırsa, ara sıra gəlirsə, bu normal bir axıntıdır. Bununla yəni, o qədər də qorxmaq lazım deyil. Bəzən bu qatılaşır, kəsməyə bənzər axıntıya çevrilir. Bəzən də çox pis bir qoxu gəlir. Yəni, bu qoxunu xanımlar, bunu yaşayanlar özləri bilirlər. Bu halda göbələkdən şübhələnmək olar, mütləq bir analiz vermək lazımdır. Bəzən sarımtıl, yaşımtıl axıntılar olur, bunlar cinsi infeksiyalardan xəbər verir. Bəzən isə menstruasiya dövründə olmayanda belə qanlı və yaxud da qəhvəyi rəngdə ifrazatlar olur. Bu daha ağır bir proseslərdən xəbər verə bilər, məsələn endometriozdan xəbər verər, bəzi hallarda isə HPV virusundan xəbər verə bilər. Axıntı müşahidə etdiyiniz zaman mütəxəssis yanına getməyiniz çox vacibdir. Əks halda ciddi xəstəliklərlə qarşılaşa bilərsiniz, deyə ginekoloq bildirib. Gə
getdikcə qadına bənzəmək istəmirsinizsə, o zaman pivəni tərk edin. Çünki pivəni içəndə insan orqanizmi qadın vücudu kimi olur. Bu barədə Baku City Hospital-ın kardiyoloqu Validə xanım Ağayeva danışıb, baxaq görək həkim bu fikirləri nəyə əsaslanıb deyir. Pivə ürəkdə xəstəlik yaradır. Köpüyündə olan kobalt damarlar üçün çox zərərlidir. Pivənin orqanizminə təsiri haqqında Səhiyyə televiziyasında kardiyoloq Validə Ağayeva danışıb. Pivə belə deyirlər ki, bu qadın üçün uyğun olan bir içkidir. Çünki pivənin tərkibində elə bir maddələr var ki, qadın cinsiyyət hormonu estrogeni qaldırır və ona görə qadına o qədər də ziyan eləmir. Amma kişi xeylaqlarına, əlbəttə ki, kişi pasientlərimizə pis təsir eləyir. Çünki onlarda estrogen nə qədər yəni müəyyən miqdarda olmalıdır. Çox onun artıq ifrazı ziyan olur onlara və ona görə pivə də əgər içilsə, müəyyən miqdarda ziyan eləməz. Amma çox miqdarda içilsə, əlbəttə ki, xüsusilə kişi pasientlərimizə ziyan göstərir. Tərkibində olan o dediyiniz maddələr, ürək, əgər problemlər varsa, ürəyin, yəni onsuz da əgər problem varsa, ürəkdə damar daralması varsa, ürək çatmamazlığı varsa, bu dediyiniz maddələr pis təsir eləyə bilər. Amma sağlam adam müəyyən miqdarda o içkidən istifadə eləsə, çox bir problemi olmayacaq. Pivəni çox içənlərdə ürək divarı qalınlaşır, ürək içəridən genişlənir. Buna öküz ürəyi sindromu deyilir. Öküz ürəyi sindromu bu ən çox tip dilində kardiomiopatiya deməkdir. Bu zaman ürəyin ölçüləri böyüyür. Kameralar böyüyür və ürəyin yığılma faizi aşağı düşür, yığılma funksiyası aşağı düşür. Bu, ürək çatmamazlığı kimi özünü göstərir, xroniki ürək çatmamazlığı. Xəstə ondan həyatını itirə də bilər. Mütəxəssislər həmçinin bildirir ki, araqla müqayisədə bu içkidə spirt az olsa da, köpüklü tərkib ürək və qaraciyəri praktiki olaraq məhv edir, infarkt və siroza səbəb olur, sonda ölümlə nəticələnə bilir. Pivə kalorili olduğu üçün çox içmək qarnı böyüdür, qaraciyəri piyləndirir, çəkini artırır, üzü qızardır, kişilərdə isə qadın bədəni formalaşır. Pivə içənlərdə varikoz damar problemi və yüksək təzyiq də müşahidə olunur. Əslində, hər xəstəlik üçün ayrıca bir qaynar xətt olsaydı, kifayət qədər sağlamlıq baxımından insanlara daha tez çatmaq olardı deyə düşünürəm. Məsələ burasındadır ki, Azərbaycanda zəhərlənmələr üçün xüsusi qaynar xətt olacaq, layihəni isə Toksikoloqlar Cəmiyyəti hazırlayıb. Bu barədə xüsusi xəbər verilişimizdə qonaq olan toksikoloq, tibb üzrə fəlsəfə doktoru, Azərbaycan Toksikoloqlar Cəmiyyətinin sədri İsmail Əfəndiyev danışıb, baxaq görək doktor, bu cür qaynar xəttin mövcudluğuna nə ehtiyac duyub və bu layihə nə üçün hazırlanıb? Azərbaycanda zəhərlənənlər üçün qaynar xətt yaradılar. Məqsədimiz Azərbaycanda zəhərlənənlərin qarşısını almaq üçün profilaktik tədbirləri həyata keçirməkdir. Bu sözləri Səhiyyə televiziyasında xüsusi xəbərin qonağı olan Azərbaycan Toksikoloqlar Dərnəyinin sədri tibb üzrə fəlsəfə doktoru İsmail Əfəndiyev deyib. Birinci bizim məqsədimiz Azərbaycanda zəhərlənmələrin profilaktikası olacaq. Bizim proqramlarımız davam eləyir, həm Ümumiyyə Səhiyyə Təşkilatının yolu ilə. Burada xüsusən ən böyük bizim bir məqsədimiz və o barədə artıq danışıqlar da gedir. Azərbaycanda bir, ona deyirlər, poison center, yəni artıq Amerika Birləşmiş Ştatlarında süsləşdirilmiş bir şöbələr yoxdur toksikologiya şöbələrində. Amma onların xüsusi telefon xətti var. Hər bir insan, həkim də ola bilər, jurnalist də ola bilər, adi bir insan o telefon nömrəsinə ya hansısa bir başqa vasitə ilə, internet vasitəsi ilə müraciət eləyə bilər və qısa zamanda zəhərlənmənin şübhəsindən ya hansısa bir dərman toksik olub-olmamasından və ya qidanda olan hansı toksik maddələr olub-olmamasından və əgər zəhərlənmə şübhəsi varsa, ilk simptomları varsa bir məsləhət almaq üçün həmin xəttə müraciət eləyə bilər və o məlumat ala bilər. Bəli, məlumat mütəxəssislər tərəfindən o məlumat ala bilər. O böyük bir layihədə əgər biz bunu 24-cü ildə bir çatdıra bilsək bizim ölkəmizə də belə bir qaynar xətt olsun. Bəli, belə bir qaynar xətt olsun. Sağlamlığınızla bağlı istənilən təhlükə yarandıqda və ya problem olduqda 980 nömrəsindən zəng edib Baku City Hospitalın təcili yardım bölməsinə müraciət edə bilərsiniz.
Türkiye'de boşanan ailelerin sayı azalıb, səbəbini araşdırıblar ki, görsünler nəyə görə aileler, yəni nə yaxşı ki, aileler belə gec-gec boşanır. Səbəb isə o olub ki, sən demə, Türk kişiləri özbək qadınları alır, Türk qadınları isə Alman kişilərə ərə gedir. Bəs görəsən, nəyə görə fərqli millətlərdən olan ailələr daha möhkəm olur? Türk tədqiqatçılar 2023-cü ilin nikah statistikasını açıqlayıb. Evlənmə və boşanma nisbətində azalma müşahidə edilib. Keçən il 565.435 cütlüyü evlənib, 171.881 cütlüyü isə boşanıb. Qadın və kişilərdə isə ilk dəfə ailə qurmaq yaşı artıb. Aparılan araşdırmalara əsasən məlum olub ki, Türk kişilər özbək qadınları ilə evlənir, xanımlar isə Alman kişilərə ərə gedir. Nikah bürosunun verdiyi məlumata görə, Alman qadınlar isə əcnəbilər arasında daha çox türk kişilərini həyat yoldaşı kimi seçir. Valideynləri ayrılmayan ailələrdə böyüyən uşaqların psixologiyası, ana və atası ayrı evdə yaşayanlara nisbətən daha sağlam olduğu isə artıq bir çox araşdırmaların sübut etdiyi faktı. Ona görə də boşanma olmayan ailələrin yetişdirdiyi övlad cəmiyyət üçün daha faydalı hesab olunur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, Baku City Hospital baş sponsorumuzdur. Özünüzü və doğmalarınızı qoruyun. Şərh yazmağı, izləməyi və bəyənməyi unutmayın. Sağ olun, sağlam qalın.